Salam əzizlərim mənim, YouTube-dakı evimə, Ləziz Süfrə kanalına yenidən xoş gəlmisiniz. Qarşıdan axır çərşənbə və Novruz bayramı gəlir. Mən bilirəm ki, bizim körpə balalarımız bu çərşənbəni və Novruz bayramını necə həsrətlə gözləyirlər. Bilirsiniz nə üçün? Ən maraqlısı yumurta döyüşdürməkdir. Bir-birindən gözəl yumurtalarını hər kəsə göstərməkdir. Ona görə mən istədim ki, bugün ən vacib balaca balalarımı sevindirim. Ona görə onlar üçün iki çeşit müxtəlif formada gözəl yumurtalar hazırlamışam. İnanmırsınız? Onda isə gəlin işə başlayaq. Mərmər yumurtaları hazırlamaqdan ötürü bizə iki rəngdə soğan qabığı lazımdır, yumurta və zülyonka. İlk əvvəl soğan qabıqlarını doğrayırıq. Gördüyünüz kimi soğan qabıqlarını xırda-xırda doğradım. Yumurtanı bəzəmək üçün bizə soyuq su lazımdır, bir də yumurta. İndi isə yumurtanı hazırlamağa başlayırıq. Əvvəlcə yumurtanı soyuq suda isladıram. Və soğan qabığına batırırıq. Və üzərinə bir az da soğan qabığı əlavə edirəm. İndi mən yumurtaları qazana düzdüm, üzərinə soyuq su əlavə edirəm. Və suyu o qədər əlavə edin ki, yumurtaların tam üzərini örtsün. Üzərinə bir dolu xörək qaşığı duz əlavə edirik. Bunu ona görə əlavə edirəm ki, yumurtalar pişən zaman partlamasın. Və üzərinə zülyonka əlavə edirik. Yumurtaları bişməyə qoymuşam. Baxıram ki, su qaynara düşdü. Su qaynara düşən zaman saata baxırıq. Hardasa 25 dəqiqə bişiririk. Artıq 25 dəqiqə keçdi, yumurtalar hazırdır. Yumurtaları isə suyun içindən çıxardan kimi soyuq suya əlavə edirik. Yumurtalar artıq soyuyub, indi üzərindəki mayasını kəsə bilərik. Yumurtaların daha da parlaq, gözəl görsənməsi üçün salfetkanı duru yağa batırırıq, yəni bitki yağına və üzərlərini silirik. Mərmər yumurtalarımız hazır oldu. İstəyirəm sizə lap yaxından göstərim. Görürsün nə gözəldir. Atalar demişkən, gözəllik ondur, doqquzu dondur. Mərmər yumurtalar onsuz da gözəl alınmışdı. Üzərini bitki yağı ilə siləndən sonra lah müsibət oldu. Əladan əlayı. İndi isə ikinci yumurta bəzəyini hazırlayacaq. Bunun üçün bizə göyərti lazımdır. Cəfəri və yaxud da keşini şüyüddən istifadə edirik. Əvvəlcə yarpağı isladırıq və yumurtanın üzərinə qoyuram və yarpağı yumurtanın üzərinə yapışdırırıq. Bu dəfə mən kapron corabdan istifadə edəcəm. Əgər evdə əlbüzün altında kapron corab yoxdursa, eybi yox, maridən istifadə edə bilərsiniz. Və küp bağlayırıq.
Bax görsünüz, belə gül aydın görsənir. Bir yumurtanın üzerine ise şüyüd koyacağım. Şüyüdü de ısladırıq. Və əlimizlə forma veririk. İkinci yumurtaları pişirməkdən ötürü bizə yenə soğan qabığı lazımdır. Qazıda içərisinə soğan qabığı düzmüşəm və hazır yumurtaları qazanın içərisinə düzürəm. Və yumurtaların üzərinə yenidən soğan qabığı əlavə edirik. Və üzərinə su əlavə edirəm. Və bir xörək qaşığı da duz. Aparıq qoyuruq pişməyə. Eləcə də ikinci qazanımızı nəzarət edirik. Baxırıq ki, su qaynara düşüb. Görsünüz, suyun rəngi necə gözəl alınıb. Soğan öz rəngini tam suya buraxıb. Yumurtaların üzərinə soyuq su əlavə edəndən sonra qaynara düşməsini gözləyirik. Burada da baxırıq ki, su qaynara düşüb. Həmin vaxtda saata baxmaq lazımdır. 25-30 dəqiqə pişirin. Sonra qoyun qırağa. Artıq 25 dəqiqə keçdi, yumurtalar hazırdır. Və ikinci pişirdiyimiz qaynar yumurtaları da soyuq suyun içərisinə əlavə edirəm. İndi isə ikinci hazırladığımız yumurtaya baxırıq. Ay maşallah. Ne güzel alınıb. Eləcə də ikinci hazırladığımız yumurtanın üzərini yağlı salfetka ilə silirik. Bu yumurtalar da əla alındı. Canım əzizlərim və mənim balaca dostlarım, qarşıdan gələn çərşənbələrimizi və Novruz bayramımızı təbrik edirəm. Allahdan arzu edirəm ki, Allah hər zaman canımızı sağ, ocağımızı isti, süfrəmizi ruzu bərəkətli eləsin. Bugünlük bu qədər. Əminəm ki, bu gözəl əl işimi də bəyənəcəksiniz. Əgər bəyəndinizsə, like verin. O bircə like-ı məndən əsirgəməyin. Mənə elə gəlir ki, o bir like-ı vermək sizin üçün o qədər deyib çətin iş olmayacaq. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.